Sosial şəbəkələrdə qazla işləyən avtomobilin yanacaq çəninin partlamasını əks etdirən görüntülər yayılıb. Avtosferas xəbər verir ki, videoda güclü partlayış səsi eşidilir və avtomobil bir neçə metr havaya qalxaraq yerə düşür. İddia olunur ki, avtomobilin qaz balonu partlayıb. Bəs qazla işləyən avtomobillərin təhlükəsi varmı? Mütəxəssislər hesab edir ki, istər zavod, istərsə də sonradan quraşdırılmış qaz balonlarının təhlükəsi yoxdur. Əgər standartlara uyğun balon və quraşdırılma olarsa, heç bir təhlükə yaratmır. İsti havada balonun partlama riskini dəyərləndirən mütəxəssislər hesab edir ki, bu fikir yanlışdır. Çünki balonlar xüsusi qaydada izolyasiya olunur ki, bu da hər hansı xarici təmasın qarşısını alır. Lakin standartlara uyğun olmayan və kustar üsullarla quraşdırılan balonların partlama riski böyükdür. Belə ki, bu həm avtomobilə, həm də ətrafa ciddi ziyan verə bilər. Nərminə Əkbər, Avtosferas.